Hər kəsə salam, danışan Elnarədir. Bugün sizə bu videoda Matthew effekti haqqında danışacağım, onun nə olduğunu izah edəcəm. Əgər kanalımdakı videolara ilk dəfə baxırsınızsa, buyurun, abunə ola bilərsiniz. Matthew effekti əsasən belə bir cümlə ilə izah olunur. Varlılar daha varlı, kasıblar isə daha çox kasıblaşır. Yəni, varlılar daha çox varlamağa, kasıblar isə daha çox kasıblaşmağa meyillidir. Bu, zamanla olan bir prosesdir. Bu fikir həyatımızın müxtəlif sahələrinə aid ola bilər. Təhsil, iş, sağlamlığımız, sosial həyatımıza və başqa sahələrini əhatə edə bilər. Burada varlılar varlılaşır, kasıblar kasıblaşır deyəndə biz təkcə maddi mənada nəzərdə tutmuruq. Bu həmçinin maddi, mənəvi, bilik və bacarıqlarımıza, yəni istənilən hər şeydə bunu nəzərdə tuta bilərik. Matthew effektinə əsasən nümunə gətirsək deyə bilərik ki, sağlam həyat tərzinə başlamış insanlar zamanla daha da sağlamlaşırlar. Tənbəl insanlar isə zamanla daha da tənbəlləşirlər. Məsələn, mən çox aktiv bir insanam, hətta hiperaktivəm. Amma bir gün evdən çölə çıxmayım, tənbəlləşirəm. Sabah gün çıxanda əziyyət çəkirəm. Zaman ötdükcə, orta bilikli bacarıqlı insanla çox bilikli bacarıqlı insan arasındakı fərq, boşluq çoxalır. Necə? Matthew effektinə əsasən, çox bilən insan daha çox öyrənir, daha çox bacarıqlar, biliklər əldə edir və onunla orta insan arasında, orta bilikli insan arasındakı fərq zamanla get-gedə böyüyür, çoxalır. Bu, anidən özünü göstərmir. İnsanlar bir şey əldə etmək üçün aylarla, illərlə güc, səy, zaman sərf edərək özlərini həmin yerə gətirib çıxarırlar. Belə deyək, həmin nailiyyətləri əldə edirlər. Gəlin bir nümunə göstərək. Məsələn, çox yüksək bal toplayan bir abiturient və çox az bal toplayan bir abiturient. Biri, məsələn, 700-600 neçə bal toplamışdır, biri isə 200-100 bal toplamışdır. O, az bal toplayan insan düşünür ki, o birisi tələbələr, yəni yüksək bal toplayan tələbələr çox zəkidirlər, çox savadlıdırlar, onların beyinləri daha yaxşı işləyir. Halbuki, həmin yüksək bal toplayan tələbələr, abituriyentlər nə qədər əziyyət çəkmişlər, nələri qurban verib həmin balları toplamışlar. Günlər, aylar, illər ötdükcə biz fərqinə varırıq ki, bəzi insanlar öz istədikləri məqsədlərinə çatmışlar, bəziləri isə çatmamışdır. Əgər biz həmin məqsədlərimizi qoyub onlara çata bilməmişiksə, elə düşünəcəyik ki, həmin məqsədlərinə çatan insanlar bizdən daha çox şanslıdırlar, daha çox uğurludurlar. Dünya onlar üçün daha gözəldir, bizim üçün qəddardır, bizim üçün mənfi yerdir dünya. Onlar çox şanslıdırlar. Sanki elə düşünəcəyik ki, dünya ədalətsiz bir yerdir, onlar ora anidən gəliblər, halbuki biz onların o arxa fonda çəkdiyi əziyyətləri görmürük. Ancaq onların nailiyyətlərini görürük və elə bilirik ki, bəzi insanlar çox şanslı, çox uğurludurlar. Onlar istədiyi şeyləri belə anidən əldə edə bilirlər. Biz isə nə qədər əziyyət çəksək də istədiyimiz şeyləri, maddi mənəvi şeyləri əldə edə bilmirik. Əslində belə düşünmək, belə fikirləşmək özümüzə, öz potensialımıza qarşı etdiyimiz haqsızlıqdır. Başqalarına, ətrafınızdakılar baxıb özünüzü onlarla müqayisə edirsə və özünüzün potensialınızın az olduğunu, onların çox şanslı, çox elmli, bilikli, savadlı olduğunu düşünürsünüzsə, poponuzu yerindən qaldırın və o istədiyiniz şey üçün indidən nələr seçməyə başlayın. Başlayın ki, günlər, aylar, illər keçdikcə onun nəticəsini görəsiniz və sevinəsiniz. Biləsiniz ki, heç nə anidən olmur. Hər şey üçün səy göstərmək lazımdır. Ona görə də Matthew demiş: varlılar varlılaşır, kasıblar kasıblaşır. Savadlılar savadlılaşır, savadsızlar daha da savadsızlaşır. Tənbəllər isə daha da tənbəlləşir və s. Qısası, Matthew effektinə əsasən nə isə, nə ediriksə gələcəkdə daha çox o olacaq. Ona görə də gəlin bugündən nə istəyiksə, gələcəkdə nə olmaq istəyiriksə, nə hansı məqsədlərimiz varsa bugündən onun kiçik addımlarını ataq. Hər gün kiçik addımlarla illər sonra görəcəyik ki, həmin şeyin özü olmuşuq və gözəl bir səyahət yolu keçəcəyik. Sizə uğurlar. Əgər kanalımda yenisinizsə, abunə olmağı və videonu bəyəndinizsə, like etməyi unutmayın. Özünüzə yaxşı baxın. Hələlik.